Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə daxil olan məlumat əsasında idarənin Sınıq Körpü gömrük postunda Gürcüstandan gələn Azərbaycan vətəndaşının idarə etdiyi avtomobilə gömrük nəzarəti həyata keçirilib. Baxış zamanı həmin nəqliyyat vasitəsinin qızdırıcısının içərisində müxtəlif markalı 14 ədəd mobil telefon, 13 ədəd yükləyici, 13 ədəd USB kabel və 13 ədəd qulaqçıq aşkar edilib. Faktla bağlı araşdırma aparılır.